Salam dostlar, axşamınız xeyir olsun. Gəlin belə bir açım edim bu gün sizin üçün. Baxaq görək göylər sənə nə demək istəyir. Belə bir kalodadır. Bəlkə də göstərmişəm sizə. Buradan görən göylər sizə nə demək istəyir, dostlar? 3 variant qoyacağam. Sizə siz özünüzə düşünün. İstəyirsiniz, ə, hansısa bir arzunuzu və yaxud da probleminizi də düşünə bilərsiniz. Özünüzə düşünsəz daha yaxşı olar yəqin ki. Baxaq görək, nə deməkdir görərlər sizə? 1 2 1 2 və 3 3 variantı dostlar. Gəlin birə pişik qoyaq, 2-yə buddana, 3-ə də qaralını qoyaq, dostlar. 1-ci variantdan mən başlayıram. Baxın görək Göylər sizə nə demək istəyir. Əgər də hal-hazırda həyatınıza baş verənlərlə əlaqəli başa düşmürsüzsə, nə baş verir, niyə olur da ə mənası var, hər şeyin səbəbi var deyir və yaxın gələcəkdə biləcəksiz nəyə görə olur. Baxın, indi hər kəs özünə düşəni götürsün oradan, dostlar. 2-ci varianta baxıram. Ə, всё. So, dərdiniz, səriniz keçib gedir. Daha dərd, qəm, ağrı hissi keçilməyəcəksiz, dostlar ikinci variant. 3-cü variant. Baxım. Əgər kimlənsə küsmüsəssə, ayrılmışsəssə və yaxud da həyatınızdan gedibdüsə, hətta ölübdüsə o insan. Ölübdüsə. Ruhu yanınızdadır, deyir ki, mən sənin yanındayam. Əgər ayrılıbsa o adamın ruhu sizin yanınızdadır, düşüncələri sizin yanınızdadır, ürəyi sizin yanınızdadır, qalbi sizin yanınızdadır. Hər kişinizdə insan varsa onun da elə. Bax belə dostlar və bundan əlavə də kainatın, kainatın yaradıcının yani sizin yanınızda olduğunu deyir bu kart. İkinci variantdır. Bu qədər dostlar, mənə zəkk gəlir, bir azdan yenə açımlar edəcəm.